Benim bu şeirimi dinleyen dostlar, kardeşler var olsun. Bu şeiri ben vətənim Kəlbəcərə həsr eləmişəm. Eşidən dostlar var olsun. Çox gəzdim, dolandım bu torpaqları. Təbiətin gözü Kəlbəcər imiş. Nə qədər yaradıb yazsalar bilin, şairlərin sözü Kəlbəcər imiş. Cəbrayıl Qubadlı, hələ Zəngilan. Tikanlı çöllərdir, məliyir ilan. Bir laçın tək yaddaşda qalan onun da ürəyi Kəlbəcər imiş. Əvvəlik nə yarpuz, nə də lüləpər. Cincilim, kəkotu yanıb qəntəpər. Uzaqda kol-kosa bürünən kəpər. Mer, meyvə, bağ-bağça Kəlbəcər imiş. Həkəri çaydır, lal dinməz axır. Bozarmış dağlardır, üzünə baxır. Burada nə sürü var, nə də mal, naxır, çobanlar məskəni Kəlbəcər imiş. Meşə yoxdur, uşaq mahnı oxusun. Çiçək yoxdur, hər cür ətir qoxusun. Qız gəlin yox, güldən kələk toxusun. Gözəllər məskəni Kəlbəcər imiş. Hər ilin obanın bir mühiti var. O bizim dağlardır, sinəsində qar. Kaş gedib görəsiz açanda bahar. Gül çiçək məskəni Kəlbəcər imiş. Bulaq yoxdur, çeşmə yoxdur, su yoxdur. Çəkilməz dünyanın əzabı çoxdur. Şükür elə ey Rəhman, nəfsin toxdur. Sər, sərvət, var dövlət Kəlbəcər imiş.